Yani. Cəmiyyəti maariflendirməliyik ki, sizin bir çoxunuz, mən də görürəm, göndərirlər, yazırlar, Facebook'da, başqa yerlərdə, ay Elə bilin bir səbəb filan məsələ axtarırlar, təyin edirlər. belədir, bir səsəv verin ki, ora güvvəni gec yeri aşırlar, bunu bizdə də deyirlər. Bu boyda, Azərbaycan boyda əraziyə gedib çıxmaq üçün yol dağılmış vəziyyətdə hansı qüvvəni hara Necə vaxtında gedir? birinci günə çatdırmaq mümkündür? Texnikanın özünün ağırlığı 20 İndi tondan nəyini apardı? Ərzaqları aparırlar. Bütün, yollar yox idi, yollar yox, sürüşüb yollar. Bu gün də yoxdur. Həmən yol bir günə orada düzəldilmir ki. Ona görə də məncə bu məsələlərdə bizim bu burada negativ yöndən qarışan insanlarımızı anlatmalıyıq ki, siz bununla bütövlükdə Azərbaycana xeyir vermirsiniz. Siz bırakın bunu Türkiyə xalqı, Türkiyə cəmiyyəti özü, öz anlayışı ilə çözəcəkdir. Türkiyə üçün xeyirli olanı onlar müəyyən edəcəklər. Biz onlara resept verməyimiz də, yenə söylüyorum, doğru deyil, mən öz adıma deyirəm. Bu qarışmağımız doğru deyil bir çox məsələlərə, siyasi baxımdan. Amma biz Azərbaycan segmenti üzərindən Türkiyə, onun iqtidarına, üstə də Qarabağda bizə dəstək vermiş iqtidarına qarşı hansısa bir kampaniya başladılarsa bunu durdurmaq üçün bütün vasitələrdən istifadə eləməliyik. Buna yol Dövlət verməməliyik. Baskısından da istifadə etməliyik. Əlbəttə, əlbəttə.